xeyir dəyərli izləyicilər. Efirdə xəbərlərdir. Studiyada Ülviyə Əliyeva. Qızılca xəstəliyinin yayılmasının qarşısının alınması üçün Gürcüstan hökuməti tərəfindən yeni qanun imzalanıb. Xəstəlikdən sığortalanmaq və onun nəzarət altına alınması üçün Uşaq Bağçaları Birliyinə təlimatlar verilib. Hökumətin qərarına əsasən uşaq bağçalarında təhsil alan 1 yaşına 5 yaşına dək olan körpələrin peyvənd edilməsi vacibdir. Əgər körpə peyvənd edilibsə, təkrar peyvəndə ehtiyacı yoxdur. Uşağın peyvənd olunması haqda müvafiq sənəd valideynlər tərəfindən uşaq bağçaları müdirlərinə təqdim edilməlidir. Bununla yanaşı, epidemiyanın yayılmasının qarşısının alınması məqsədi ilə uşaq bağçalarında çalışan 19 yaşından 40 yaşına dək heyətdə planlaşdırılmış peyvənd olmaq məcburiyyətindədir. Bu gün Rustavi Şəhər Şurasında görüş keçirilib. Şura deputatları təhlükəsizliyin təmin edilməsi üçün Sokar Georgia Gaz, Energopro Georgia və Rustavi Su şirkətinin nümayəndələri ilə görüşüblər. Deputatlar şirkət nümayəndələrinə şirkətin fəaliyyəti ilə bağlı şəhərdə olan problemləri təqdim etdikdən sonra şirkət nümayəndələri tərəfindən deputatlara müvafiq məlumatlar verilib. Qaz sızması və zəhərlənməsinin qarşısının alınması üçün yaşayış yerlərində detektorlar quraşdırılacaq. Deputatlar Sokar Georgia Gaz nümayəndələrinə əhalinin qaz avadanlıqlarını öz başına yerləşdirilməsi təmin etdikləri üçün narazılıqlarını bildiriblər. Daha sonra köhnəlmiş qaz boruları və elektrik xətlərinin yenilənməsi üçün tövsiyələr verilib. Görüşün sonunda isə Rustavi Su şirkətinin məlumatları dinlənilib. Marnoli Bələdiyyəsinin Dəmiyə kəndində sahil bərkitmə işləri həyata keçirilir. İşlər görülən əraziyə yerli hakimiyyət nümayəndələri ilə yanaşı Kvema Kartli qubernatoru Şotar Yaxvayaşvili baxış keçirərək proses ilə yaxından tanış olub. İllərdir ki, çayı kənd üçün təhlükə mənbəyidir. Çünki çay daşdığı zaman yerli əhalinin kənd təsərrüfatı və əkin torpaqları məhv edilir. Layihənin həyata keçirilməsi üçün Regionalın İnkişaf Fondu tərəfindən 1.511.957 lari ayrılıb. Layihənin bu ilin may ayında başa çatdırılması planlaşdırılır. Dmanisi uşaq bağçalarında yeni avadanlıqların alınması başa çatıb. Bələdiyyənin bütün uşaq bağçalarına döşəklər, müasir standartlı yataqlar, pərdələr, xalçalar və təhsil kitabları paylanılıb. Layihənin həyata keçirilməsi üçün yerli büdcədən 30.147 lari sərf olunub. Bələdiyyə merinin verdiyi açıqlamaya əsasən bu proses davam etdiriləcək və bütün bağçalar müasir standartlara cavab verən avadanlıqla təchiz olunacaq. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Daxili İşlər Nazirliyi əməkdaşları tərəfindən 9 narkotik alverçisi həbs edilib. Bu haqda Daxili İşlər Nazirliyinin Mərkəzi Cinayət Şöbəsinin müdiri Vladimir Borçvadze bugün keçirilmiş brifingdə açıqlama verib. Borçvadzenin sözlərinə görə Gürcüstanda narkotikləri internet vasitəsilə yayımlamasının yeni sxemi aşkarlanıb. Polis narkotik maddələrinin qeyri-qanuni şəkildə realizasiyası faktı ilə bağlı cinayət qrupunun 500 ünlüyü həbs edib. Hüquq mühafizə orqan əməkdaşları tərəfindən aparmış xüsusi əməliyyat nəticəsində müxtəlif ərazilərdə realizasiya üçün saxlanan narkotik maddələr tapılaraq müsadirə edilib. Müvafiq cinayət 8 ildən 20 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutur. Bununla yanaşı Polad-Çarada 3, Tiflisdə isə daha bir narkorealizator həbs edilib. Gürcüstan Prezidenti Salavuz Zurabişvili yanvarı 28-də keçirəcək mətbuat konfransında Brüsseldə səfərinin yekunları haqda açıqlama verəcək. Qeyd edək ki, 21-23 yanvar tarixlərində Salavuz Zurabişvilinin ilk işgüzar səfəri Brüsseldə olub. Orada Prezident tərəfindən Avro İttifaq və NATO-nun ən yüksək nümayəndələri ilə çox vacib və səmərəli görüşlər keçirilib. Çərşənbə günü saat 17:00-da mətbuat nümayəndələri üçün konfrans keçiriləcək ki, burada media bütün suallara cavab ala biləcək deyə Prezident bəyan edib. Levent Samxarovli adına Milli Ekspertiza Bürosunun mütəxəssisləri Tiflisdə Avtandili küçəsində 16 yanvarın binada baş vermiş partlayış dəymiş ziyanın hesabatını təqdim edəcək. Zərər barədə yekun qərar 2 həftə ərzində hazır olacaq. Eyni zamanda bu binanın yaxınlığında yerləşən yaşayış binasında da təmir işləri həyata keçirilir. Qeyd edək ki, partlayış nəticəsində bu binanın 28 mənzilinin pəncərəsi istifadəsiz halda olub. Hal-hazırda eyvan və fasadların bərpa işləri aparılır. 6-cı binada qaz təchizatı bərpa olunaraq əhali mənzillərinə qaytarılıb. Xatırladaq ki, baş vermiş partlayış nəticəsində azyaşlı uşaq da daxil olmaqla 4 nəfər həlak olub, 8 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. İndi isə dünya xəbərlərindən tanış olun. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Venezuelada müxalifət lideri Juan Guaido'nun özünü Venezuelanın müvəqqəti prezidenti kimi bəyan etdikdən sonra Nicolas Maduro'ya dəstəyini bəyan edib. Bu barədə Twitter sosial şəbəkəsində Türkiyə Prezidentinin mətbuat katibi məlumat yayıb.
Bəyanatda Prezidentimiz Venezuela Prezidenti Nicolas Maduro'ya dəstəyini bildirərək, qardaşım Maduro, biz sizinləyik deyə yazı dərc olunub. Xatırladaq ki, Juan Guaido müvəqqəti prezident olaraq artıq Gürcüstana daxil olmaqla dünyanın bir sıra iri dövlətləri və təşkilatları tərəfindən qəbul edilib. ABŞ-ın Federal İstintaq Bürosu tərəfindən Donald Trump'ın sabiq məsləhətçisi Roger Stone həbs edilib. Stone'a qarşı 7 cinayət işi üzrə yalan şahidlik, məhkəməyə maneçilik göstərmə, şahidlərə təzyiq və rüşvət yolu ilə ələ alma maddələri ilə ittiham irəli sürülüb. Onun cinayət işi Robert Mueller tərəfindən araşdırılır. Donald Trump'ın seçki öncə kampaniyası çərçivəsində Rusiya ilə mümkün əməkdaşlığının olub-olmaması da müəyyənləşdirilir. Qeyd edək ki, Trump ona qarşı irəli sürülmüş ittihamları inkar edib. Venezuela'da 21 yanvar tarixindən etibarən davam edən etiraz aksiyalarında 360 dəfə nəzarət altına alınıb. Venezuela'da 23 yanvarda Nicolas Maduro'ya qarşı geniş iri miqyaslı etiraz aksiyaları reallaşdırılıb. Bəzi ərazilərdə təhlükəsizlik qüvvələri ilə qarşı durmalar yaşanıb. Aktivistlər Milli Qvardiya əsgərləri üzərə müxtəlif mayələr atmağa başlayıblar. Cavab olaraq hüquq mühafizə orqan əməkdaşları göz yaşardıcı qaz və rezin güllələrdən istifadə ediblər. Son günlərdə ölkədə baş verən ixtişaşlar nəticəsində 26 nəfər həlak olub. Xatırladı ki, Juan Guaido hazırki zamanda Venezuelanın müvəqqəti prezidentidir. Bu dünyanın bir sıra iri dövlətləri və təşkilatları tərəfindən qəbul edilib. Bugün olan xəbərlərimiz bu qədər. Yeni həftənin ilk günü görüşmək ümidi ilə. Xudafiz.